Qoğal biri var idi, biri yox idi. Bir nənə ilə baba var idi. Bir gün baba qoğal istəyirdi. Nənə də qoğal bişirməyə başladı. Qoğal pişdi. Nənə də qoydu pəncərənin ağzına ki, qoy soyusun. Qoğal pəncərədən tez tullandı həyətə. Diyirlənə gəzməyə başladı. Getdi, qabağına bir dovşan çıxdı. Dovşan dedi ki, hə, indi mən səni yeyəcəyəm. Bayaqdan acam, sən də çox dadlı qoğala oxşuyursan. Qoğal gülür, yaxşısı budur, gəl mən sənin üçün mahnı oxuyum, sən də qulaq as. Dovşan deyir ki, mən səni yeyəcəm. Qoğal da deyir ki, yox, məni yemək ilə. Yaxşısı budur ki, mən sənə bir mahnı oxuyum, sən də qulaq as. Dovşan razılaşır. Qoğal oxumağa başlayır. 12 qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən. Nənədən də qaçmışam, babadan da qaçmışam, indi səndən də qaçacam. Qaçır. Dovşan ona arxadan baxa-baxa qalır. Qabağına bir ayı çıxır. Ayı deyir ki, nə qəşəng qoğalsan. Onsuz da acımışdım. İndi mən səni yeyəcəyəm. Qoğal deyir ki, sən məni yemə, mən sənə maraqlı bir mahnı oxuyacağam. Sən də qulaq as. Başlayır oxumağa. 12 qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən. Nənədən də qaçmışam, babadan da qaçmışam, indi səndən də qaçacağam. Belə deyib qoğal diyirlənə gedir. Birdən qabağına qorxulu bir canavar çıxır. Canavar onu görən kimi deyir: "Aha, yaxşı oldu. Acımışdım, indi mən səni yeyəcəm." Qoğal gülür. Və başlayır oxumağa. Qoğal canavardan da qaçıb diyirlənə gedir. Bu vaxt bir tülküyə rast gəlir. Tülkü qoğala belə deyir: "Nə qəşəng qoğalsan, nə gözəl qoğalsan. Hardan gəlirsən, hara gedirsən?" Qoğal başlayır oxumağa. Qoğalın oxumağı tülkünün çox xoşuna gəlir və qoğalı aldadıb deyir: "Nə qəşəng oxuyursan, nə gözəl oxuyursan ay qoğal. Amma mən səni heç yaxşı eşitmədim. Gəl otur burnumun üstündə və bəkdən oxu ki, mən səni yaxşı eşidim." Qoğal tülküyə inanır və o dediyi kimi eləyir. Başlayır qəşəng oxumağa. Elə təzəcə oxuyub qurtarmışdı ki, tülkü hap eləyib qoğalı udur. Yazıq qoğal, gərək tülküyə inanmazdı. Nağılımız da burada sona yetir. Göydən çalma düşdü. Biri mənim, biri sənin, bir də nağıl danışanım. Nağıl danışdı nağılçı Ləman.